Prezident İlham Əliyev Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularının təltif edilməsi haqqında sərəncam imzalayıb. İqaz xəbər verir ki, Azərbaycan Bayrağı Ordeni ilə təltif olunanlar arasında Naxçıvan Əlahəddə Ümumi Qoşun Ordunun Xüsusi Təyinatlı Qüvvələrinin Xüsusi Şöbəsinin rəisi Polkovnik Leytinant Səid Əhmədov da var. O, Füzuli Cəbrayıl rayonlarının Xocavəndin bir sıra kəndlərinin işğaldan azad olunmasında iştirak edib. Şuşaya ilk bayraq sancan da Səid Əhmədov və onun rəhbərlik etdiyi qrup olub.